canını vətən yolunda fəda edən baş leytinant Sahib Şirəliyevin doğum günü xatirəsinə ehtiram olaraq tikilən bulaq kompleksinin qarşısında qeyd edilib. Masallının Ərkivan qəsəbəsində anadan olan Sahib uşaq yaşlarından boksa və hərb sənətinə maraq göstərib. 3 ildən artıq xüsusi təyinatlı zabit kimi ordu sıralarında xidmət edib. Sevinirəm ki, o bütün Qarabağ torpağının azad olmasında, Şuşanın azad olmasında mənim oğlumda haqqı var. Bir baş leytenant kimi xüsusi təyinatçı idi, onun yaxşı hazırlığını təmin eləmişdi dövlətimiz. Səkcə şəhid balamdan fəxri yox, bütün şəhidlərimizdən fəxri edirəm, qazilərimizdən fəxri edirəm. Axırıncı son tərəfdən danışığımızda Şuşa girməmizə qabaq, mənim dedi ki, ola bilər ki, qayıta bilərəm, qayıtmaya da bilərəm. Deyirəm ki, qardaşım, yox, elə heç vaxt demə, məni kədərləndirmə. O da mən qayıt deyir ki, qardaş, onlar da bilər yaralı olaram, o qazı olaram. Amma yenə də atamla anamla qayıdır. Həmişə atasının anasının nicaran qalır. Həmişə elə fəxirləsi bir qardaşımdır. Bir neçə yaşayış məntəqəsinin, xüsusilə Hadrut qəsəbəsinin və ətraf yüksəkliklərin işğaldan azad edilməsində sahib və rəhbərlik etdiyi xüsusi təyinatlı qrup böyük fədakarlıq göstərib. Qarşı tərəfin xeyli hərbi texnikasını sıradan çıxarıb, iki piyadaların döyüş maşınını qənimət götürüblər. Cəsurluğu ilə ad çıxaran xüsusi təyinatlı baş leytinant noyabrın 8-də Şuşada qəhrəmancasına şəhid olub. Döyüş yoldaşlarının dediyinə görə Laçın dəhlizi uğrunda gedən döyüş zamanı ağır arteriya atəşinə məruz qalıblar. Çünki onların önündə bir yüksəklik olub, o yüksəkliyi götürməli idilər. Ağır arteriya atəş zamanı döyüş yoldaşları müraciət ediblər ki, yəni komandir irəliyə mi gedək, yoxsa geri mi çəkilək? Sahibin bir sözü olub ki, yalnız irəli. Çünki biz o yüksəklikdə Azərbaycan bayrağını qaldırmalıyıq. Fəxr eləyirəm evlad yetişdirmiş. O cür, misal üçün, Şuşanı Şuşaya kimi getdi, o əlbəyaxı döyüşlərdə. O Şuşanı, o məcidi, onu abadlaşdırdılar, o azan səsi oradan gəldi. Həm qurur vericidir, həm fəxirdir. Baş leytinantın igidliyini, qəhrəmanlığını onun aldığı medallar da təsdiq edir. O, ölümündən sonra Azərbaycan bayrağı ordeni, vətən uğrunda və Şuşanın azad olunmasına görə medalları ilə təltif olunub. Bu da Zəbrəl, Zəbrəl də bizləri. Tək Şəhriyar, tək! Zəbrəl, Zəbrəl, tək Şəhriyar! Aldım Zəbrəl! Cəbrayılın işğaldan azad edilməsi sevincini yaşayan xüsusi təyinatlı qüvvələrin baş giziri Sübhan Cəbrayılovdur. Haqq savaşında Füzulidən başlanan döyüş yolu Qubadlıya dək davam edib. Canından artıq sevdiyi vətən yolunda ən ali məqama, şəhidlik zirvəsinə ucalıb. Ölümündən sonra vətən müharibəsi qəhrəmanı, vətən uğrunda Füzulinin Cəbrayılın Xocavəndin azad olunmasına görə medalları ilə təltif edilib. Xatirəsini əbədiləşdirmək üçün doğulduğu evin qarşısında xatirə lövhəsi asılıb. Bunların taburu qəhrəman taburu idi. Mən indi danışanda heç vaxtda tək Sübhan haqqında danışmayacaq. Bunlar Sübhanlardır. Bunlar Sübhanlardır. O Sübhanlar ki, Şəhriyar kimi, Elyar kimi, Həmid kimi, Kamil kimi, Mihrab kimi, Mihrab kimi, Tarzan kimi, Elmdar kimi, Xəyyam kimi oğlanlar. Onlar bunlar büyük tabor idilər. Sübhan Salyanın Marışlı kəndində dünyaya göz açmışdı. Uşaqlıqdan onun da həvəsi idmanın boks növünə olub. Həqiqi hərbi xidməti bitirdikdən sonra xüsusi təyinatlı qüvvələrin sıralarına qoşulub. 18 il xüsusi təyinatlı qüvvələrdə xidmət edən və Cəbi ləqəbi ilə tanınan Sübhan Cəbrayılov bütün sınaqlardan üzü ağ çıxıb. Aprel döyüşlərində şücayəti ilə seçilib. Vətən müharibəsində Füzuli, Cəbrayıl, Zəngilan, Hadrut və Qubadlının işğaldan azad edilməsində müstəsna igidlik göstərib. 19-da şəhid olublar bunlar, biz bilmirdik. 20-sində bizə xəbər verdilər ki, bunlar şəhid olublar. Elə bil ki, şəhid olandan sonra bunlar elə bir nitraz zonada qalıblar. 3 gündən nitraz zonada qalıblar. Bunlar xüsusi təyinatda olduqlarına görə sonra çıxartdılar.
23-də öz ad gününə şəhid gəldi. Sübhan 37 yaşında ad günündə doğma torpağına əbədi qayıdıb. Həm də vətən müharibəsi qəhrəmanı kimi. Sübhan Cəbrayılovun xatirəsinə hörmət olaraq haqqında film çəkilib. Anım günü ilə əlaqədar ictimaiyyətə təqdim edilən filmdə vətən müharibəsi qəhrəmanının döyüş yolundan danışılıb. Tədbirdə qeyd edilib ki, torpaqlarımızın azadlığı uğrunda canından keçən bütün qəhrəmanlar əbədi olaraq qəlblərdə yaşayacaq. Pərvanə Əhmədqızı, Rövşən Məmmədov, Şahin Həsənov, Xəbərlər.